2020-ci il sentyabrın 27-sində Ermənistan silahlı qüvvələrinin cəbhə boyu törətdiyi geniş miqyaslı təxribatlara cavab olaraq Azərbaycan ordusu əks hücum əməliyyatına başladı. Şanlı vətən müharibəsi 30 illik işğala son qoyan parlaq qələbə ilə nəticələndi. Müzəffər Ali Başkomandan İlham Əliyevin rəhbərliyi ilə qazanılmış möhtəşəm zəfər yürüşü Azərbaycan tarixinə qızıl hərflərlə yazıldı. Hər günü bir qəhrəmanlıq dastanı olan 44 günlük vətən müharibəsinin gedişini xronoloji ardıcıllıqla təqdim edirik. 6 noyabr müharibənin 41-ci günü. Ordumuz Ağdam ve Ağdara istiqamətində düşmənin hərbi kolonunu, artilleriya bataryasını ve silah sursat ambarını darmadağın edib. Düşmənin komandir heyəti də daxil olmaqla xeyli sayda canlı qüvvəsi, bir rabit avtomobili, sursatla dolu 2 KAMAZ maşını ve qoşqusunda top olan 3 Ural maşını, xeyli sayda digər sursat ve artilleriya qurğuları məhv edilib. Ermənistan ordusunun bölmələri cəbhənin Qubadlı istiqamətində mövqeylər ataraq qaçıb. Döyüş əməliyyatları müxtəlif intensivliklə əsasən Ağdara, Ağdam, Xocavənd ve Qubadlı istiqamətlərində davam edib. Cəbhənin bəzi yerlərində şəxsi heyətini ve hərbi texnikasını itirən düşmən geri çəkilməyə məcbur olub. Düşmənin mina atanlarının atış nöqtələrinə ve döyüş mövqeylərinə zərbələr endirilib. Müdafiə Naziri Füzuli rayonunun işğaldan azad olunan kəndlərinin video görüntülərini yayıb. Ermənistan ordusunun təxribatları nəticəsində sentyabrın 27-sindən noyabrın 6-sına dək 92 nəfər həlak olub, 404 nəfər isə xəsarət alıb. 3064 ev, 100 yaşayış binası və 504 mülki obyekt yararsız vəziyyətə düşüb. Bu barədə Baş Prokurorluq məlumat yayıb. Fövqəladə Hallar Nazirliyinin yanğın söndürmə qüvvələri işğaldan azad edilmiş ərazidə ilk yanğın söndürmə əməliyyatı həyata keçirib.